Azərbaycanlılarda bir yaxşı meyxana var. Deyir ki, həyat bir gündür, o da sabah yox biri gündür. Təyyarədə də elə bu meyxanaya baxırdım. Baxa-baxa məni yuxu tutub yatmışam. Ta ki, təyyarə aeroportda, havalimanında reski tormuz verəndə ayırmışam. Ayaqqabımı geyindim. Şöyle çıxdım plakanın başındakı stüardessə durub orada. Biraz qızla söhbət eləmişəm. Sonra bu plakanları düşəndə, bu plakanları saymışam. Biraz da yuxulu olmuşam da. Bu maşallah oğlu da aşağıdan çəkilmiş. O dəqiqə çək apar. YouTube kanalı maşallah oğlu dublajda paylaşıb. Bilmirəm dəsən Instagram səhifəsini maşallah oğlunda da paylaşıb. Elə deyirdi Surəngil. Danışıqlar indi olacaq. Yoxsa oldu bilmirəm dəsən oldu. Orada da biraz yuxulu olmuşam. Azərbaycan bizdən dəhliz tələb elədi. Biz də dəhlizə razılaşmadık, koridor vermək istəyirik. Sonra Putin mənə çatqırağı dedi, səy. İkisi də eyni şeydir, biri Azərbaycancandır, biri Ruscan. Mən də Ruscan biraz az bilirəm də. Hesab edirəm ki, bir balaca da yox desək, Zəngəzur dəhlizi düşəcək İrəvanın ortasına. Yəni oradan gəlib keçəcəklər. Yox, biz Soçiyə çatanda orada açmışdım. Soçini bir şey istedim samolyotda yiyem. Sonra dediler bura Soçidir ama Soçinin heç nə olmur. Orada da plakanı çıxardanda Sto Adessa ilə görüşdüm, salamlaşdım qəşəng. Görüşüm elə plakanın başında oldu. Sonra düşəndə bu plakanlar nəsə mənə uzun gəldi. Plakanları saymışam. Aşağı düşəndə o maşallah oğlu aşağıda çəkilmiş. Dərhal çək onun montaj elə həştürük elə yerləşdi internetə. Qəşək baxışırıb. Mən iclasa çatanda gördüm ki, iclas qutarıb. Açıq heç bilmədi nəyə gəlmişəm. Hə, elə bax elə qayıtış etdik.